Mən Semra Əliyev, işləyiş müsabiqəsinin qalibiyəm. Hazırda Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiya Vazirliyi Dövlət Agentliyində İnnovasiya Sektorunun müdiri vəzifəsində çalışıram. Ümumilikdə kariyeramı ilə dövlət qulluğu ilə başlamışam və dövlət idarəetməsi və öz fəaliyyətimi həyata keçirirəm. Artıq 7 ildən çoxdur ki, dövlət qulluqçusu statusunu daşıyıram. Yüksəliş müsabiqəsi haqqında eşitdikdə və hər tərəfdə belə elanlarını gördükdə qalib olmaq təbii ki, ağlımdan çox keçmədi. Düşündüm ki, 12 minə yaxın insan içərisində mübarizə çox çətin olacaq. Lakin ən əsas məqsədim bu qədər insan ölkədə, dövlət və özəl sektorda bu qədər menecer vəzifəsində işləyən, idarəçilik təcrübəsi olan şəxslərin bir yerdə toplanması və onların mübarizə aparması çox maraqlı gəldi. Çünki bu mübarizənin hər mərhələsində biz nələrsə öyrənirdik bir-birimizdən. Hər birinizə innovativ olmağı və gündəlik həyatınızda daima əvvəlkindən daha səmərəli fəaliyyət göstərməyinizi tövsiyə edirəm.